dostlar. Deyəsən alışdılar. Hal-hazırda görəcə mehribancasına əyləşiblər. Görəsən həmişə belədirlər, yoxsa arada belə dava eləyirlər, aralarında dalaşırlar, yoxsa? Məncə sevgili də ola bilərlər hər halda. Bunu mən elə gəlir mütəxəssisdən sorsaq yaxşı olar. Müşfiq Məmmədov. Studiyamıza dəvətlidir. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. O qədər sevirsiniz bu işi, sənəti, peşəni, həmin bu canlıları ki, hətta geyiminizdə də əks olunur. Hoş gördük, sabahınız xeyir olsun. Hoş gördük sizləri, salamlayırıq. Bugünkü gün münasibəti ilə hər bir heyvan sevərimizi, quş sevərimizi təbrik edirik. Biz de sizi təbrik edirik. Elə ki, dünya qalxdı bu quşların gününü qeyd eləməyə, biz de onlara qoşulaq. Biz de heyvan sevərlərimizi təbrik edək. Heyvanların bizim həyatımızda özdə məxsus bir yeri var. İnsanların təkliyini, insanların sevgisini, insanların bir çətinliklərini, streslərini aradan qaldıran bir heyvan növləridir. Hələ bizim kiçik evladlarımız nə dərəcədə onları sevirlər, xoş münasibət göstərirlər, bu ayrıca bir mövzudur. Bəli, uşaqlarımızın tərbiyəsində bunların əslində qayğıkeş böyüməsində çox böyük əhəmiyyəti olan bir heyvanlardır. Çünki biz ev şəraitində böyük bir heyvanlar saxlayıb uşaqlarımızı əyləndirə bilməsək də, tərbiyə edə bilməsək də, bu quşlar vasitəsilə biz evladlarımızı qayğı keş olmağa, mərhəmətli olmağa dəvət edirik və onları bu iş üzərindən aşılayırıq olaraq ki, necə qayğı göstərmək lazım. Çünki bu heyvanların hər biri ev şəraitində yaşayarsa, bu ailənin bir üzvünə çevrilir. Ailənin üzvü də bizdən qayğı və sevgi tələb edir. Onların da öz dili var, hə? Hərdən olur ki, sanki sakitliyə qapılırlar. Amma hərdən də olur ki, görürsünüz ki, çırpınırlar, şıltaqlıq edirlər, sağa sola uçurlar. Yəqin bizə nəsə demək istəyirlər. Onların əslində bizlə təması uzun müddətdir, çünki bu quşlar, gördüyümüz, burada sərgilədiyimiz quşlar və ümumiyyətlə insanla təmasda olan hər bir heyvan insanı təqlid eləməyə qalxır. Onların intellekti bizi təqlid eləmək üzərindən bizə görünür. Əslində, intellekt insana məxsus olan bir incəlikdir. Ancaq heyvanlar da insanları təqlid eləyə-eləyə, bizə yaxınlaşırlar, bizdən təmas qururlar, bizdən münasibətlərini qururlar. Doğrudur. Bax, bu quşdan dayımda da var idi. Zəng çalınanda eynən təkrarlayırdı və yaxud da ki, o səsi ilə danışanda o da çalışırdı ki, eyni səslə danışsın. Karluşaydadır. Bunun adı nədir? Bu bizim Jako quşumuzdur. Bunun adı, biz Jako deyə də çağırmışıq bunu. Bu Jako adı ilə reaksiya verir bizə. Jako quşları iki növə bölünür. Onların quyruqlarında görürsünüz, qırmızı quyruqdur. Onlar bir də var, özü kimi tünd rəngdə bir quyruqlu quşlar. Rənginə valeh oldum. Bunlar çox ağıllı quşlardır. Bunlar insanla təmasda, insanla ünsiyyətdə heç məhəbbəti əsirgəməzlər insana. Olur ki, işləyir insana. İndi biz ona bir izada versəniz, mən bir sizə göstərərəm onu. Bəlkə balacadan başlayalım. Yox, hələ sən birinci buna yaxınlaşdınsa, niyə uzaqlaşdın? Böyəcəklər də, onlar da böyəcəklər də. Jako. Jako işıqdan, adamın çoxluğundan, yerini dəyişməsindən bir narahat. Mən eşitləsəm ki, əgər onlar özlərini narahat hiss edirlərsə, bir balaca onlara kömək eləmək lazımdır. Bax belə üçün, böyük iri yaylıqla örtmək yaxşı olar. Jako, xoşun gəlir. Jako. Trenddir ya, Jako. Yaxşı. Jako. Hətta yaylıq, Emil, quşun quyruğunun rəngi. Bu quşlar... Mən əslində sənin qeyminlə səsləşməsini istəyirdim, amma... Bu quşlar ev şəraitində... Haradasa 40-50 il üstü yaşaya bilirlər yaşas şəraitində. Düzgün baxımla, düzgün qidalanma ilə. Necə olmalıdır yeri gəlmişkən? Düzgün baxım, düzgün qidalanma. İndi mən də əslində quş saxlayıram. Bir müddətdir ki, onu anama həvalə etmişəm. Anam baxır quşlarıma. Deməli, sən deyil, ana saxlayır. İndi deyəcəksən, gülləri ana saxlayır, quşları ana saxlayır. Haçan ki, onlardan yoruluram, onda anam köməyimə çatır. Siz indi sadalayın, mən də bilim ki, görün, mən bugünə qədər onlara doğru qulluq etmişəm, yoxsa yox. Necə qulluq etməliyik onlara? Quşlar öz ölçülərinə görə bir neçə türə bölünür. Kiçik ölçülü quşlar, orta ölçülü, bir də böyük quşlar. Kiçik ölçülü quşların özlərinə məxsus qidası, özlərinə məxsus qulluğu, özlərinə məxsus yaşam şəraiti var. Amma sözünüzü istəyirəm, kəsirəm. Mən hərdən o hazır qidalarla yanaşı, onlara misal üçün alma dilimi, kök dilimi, bəzən göyərti, bax belə o setkanın bir kənarına ilişdirirdim, ora yerləşdirirdim, onlar onu xırda-xırda oradan yeyirlər. Əslində, siz çox düzgün edirsiniz, bu mütləqdir. Təbiətdə heyvanlar
həm yaşıllığa meyilli, həm meyvələrlə qidalanırlar. Biz onları qəfəs şəraitində saxladığımız üçün onlarda avitaminoz dediyimiz bir şey baş verməsin deyə. Ona görə hətta təbaşir, kömür də onlara alsaq yaxşı olar. Onların mineral, kalsi əlavələri mütləq qəfəs şəraitində olmalıdır ki, heyvanlar öz sağlamlıqlarını o qidalandığı qidalar üzərindən bərpa edə bilsinlər. O əsas bizim maraqlandıran heyvanın duruşunda, onun Jako deyəsən qorxdu, bəlkə ondan biraz biz aralarına rahat edənlər Jakonu. Bəli. Bu kimdir? Bu bizim qırmızı razelladır. Oo, qırmızı razella. Qırmızı razella növü. Signorina, la italiana? Yes. Qırmızı razella növü bizdə çox yayılıb. Siz baxın o rənglərin heyvan üstündə olan rənglər çeşidinə, rəng salarına. Həm sülsevər bir quşdur, ev şəraitində çox sakitdir, quşlar bildiyiniz kimi çox səsküyündən araları xoşdur. Onlar səsküy eləməyi xoşlayırlar. Ancaq bu quş növləri çox rahat, sakit bir quşlardır. Bunların artımı bizim quş sevərlər tərəfindən Azərbaycanda uzun müddətdə həyata keçirir. Bunlar haradasa 5-6 növ üstü rənglərindən fərqli olaraq təmsil olunur bizim quş sevərlərdə. Azərbaycan quş sevərlərində olmayacaq quş yoxdur. Yəni bunu biz bilək. Azərbaycan quş sevərləri çox nəcib, incə zövqə malik insanlar. Onlar da çox gözəl quşlar, quş növləri fərqli-fərqli və əsas da bizi sevindirən bugünkü gün bizim quş sevərlərimizin bu heyvanlarla təmasda o şəkildə qurur. Onlar qeyri-təbii şəraitdə, yəni ev şəraitində artırırlar. Çoxalırlar və onlar... Bu nadir hallarda baş verir. Deməli, onlar da... şərait o qədər yaxşıdır ki, o qədər qəşəng qulluq olur ki, hətta nəsil artırmada bizim, mümkün. Quş sevərlər, əsasən biz çalışırıq yaz mövsümünə doğru. İndi bildiyiniz kimi yazın ilk işartılarını görürük. İnsanların, necə insanlarda elə də bizim quşlarımızda bu yaz mövsümünə hazırlıq gedir. Onlar təmin olunurlar artım yuvaları ilə və onun üzərindən inşallah ki, biz başlayırıq bunların artımına nail olmağa. Siz elə rahat, təmkinlə, aramla danışırsınız. Sanki elə təsəvvür yaranır ki, bu bir o qədər də mürəkkəb iş deyil, çətin proses deyil. Amma əslində nə boydana hünər, hövsələ, sevgi və bu işə olan məhəbbət tələb edir ki, qayğı, bununla bəli, məşğul olsun. Və nəticə bu cür olsun. İstər təmizliyi, istər qidalanması, istər vitaminlə təmin olunması. Çox maraqlı mövzudur, suallarımız var, irəliləyən dəqiqələrdə verəcəm. Amma qısa bir musiqi fasiləsi vermək istəyirik. Axı, bugün bizim studiyamızın gözəl xanım qonağı, əməkdar artist Səbinə Vahabzadə bizimlə bir gəlir. Gəlin elə Səbinə xanımı çağıraq, onun ifasında növbəti mahnını dinləyək, daha sonra söhbətimizə davam edirik. O qara qızı biz, qara qızı oxuyan deyilsən də. Bəli, bəli. Buyurun. Gül çəməndə dır duraç, sıf açılır gülür yamaç, başındaki irbəyaş, saçlarını yandara. Gözü qara qız, qara qız Saçlarını yandara qız Ay qaşı gözü qara qız, qara qız Gün keçin al qara qız, ay qaşı gözü
kara kız. Saçlarını yandara kız, ay kaşı gözü kara kız, kara kız. Saçlarını yandara kız, ay kaşı gözü kara kız, kara kız. Teşekkür ederiz. Teşekkür ederim. Minnettarıq, alkışlayırıq yaradıcılığınızı. Müşmüm, devam edək. İnanıq ki, yorulmamısınız. Mən düşünürdüm ki, quşlar bəlkə yüksək musiqi səsindən narahat olurlar. Tam tərsinə. Onlar hələ müdaxilə etdilər. Hətta rəqs edirdilər. Aslında bu quşlar bizim sərgi mərkəzimizdə, satış mərkəzimizdə sərgiləndiyinə görə onların insanlarla təması saxlanılır. Ev şəraitində olan quşlar əksər hallarda televizorun səsi ilə, radionun səsi ilə məşğuldurlar. Onlar bu səsləri daima eşidirlər deyə doğma bir onlar üçün müddət. Yəni problem yaranmadı. Yad, İndi yazın gəlməsi ilə əlaqədar bizim bu quşların artım mövsümü başlayır. Hə, o bir balaca belə bir narahatçılıq ifadə edir. Siz öncə də qeyd etdiniz ki, yüksək səsi bir balacası. Deyəsən Səbinə Mirsinin etirazını bildirmək istəyir. Mikrofon. Heyvanların artım mövsümü başlayır. Jako. Jako, hər şey yaxşıdır. Jako. Heyvanların artım mövsümü başladığına görə bizim bu beynəlxalq günlə əlaqədar heyvan sevərlərimizə bir çağırış eləyərdik. Əslində bayırda, ağaclarda vəhşi quşlar üçün yuvaların düzəldilməsi indi çox aktualdır. Çox həm mövsümü tələbdir, həm də bizim bir daxili mənəvi tələbimizdir ki, ətraf mühitdə bir gözəllik görək, ətrafda bir gözəllik olsun, həm də quşların artımı üçün, vəhşi quşların artımı üçün ağaclardan bir yuvalar asılsın, bir yemləmə yerləri asılsın. Bu gözəl vurğuluyursunuz, amma etiraf etmək lazımdır və qeyd etmək lazımdır ki, bugün paytaxt Bakıda, şəxsən mən gördüyümü deyirəm, bütün parklarda quş yuvaları var. Gözəl. Bəli. Biz demirik onları yoxdur, biz deyirik onların sayını artıraq və hərəmiz burada bir iştirakçı ola. Özümüzlə bir iştirakçı ola. Yəqin siz də xatırlayırsınız, Səbinə, sən elə özünü də təsdiqləyirsiniz. Biz məktəbli zamanı düzəldirdik. Bəli, əmək dərsində hazırlayırdı. Bu adi normal hal idi və bizdə vərdişə çevrilmişdi. İndi oğlanlar uşaqlar hazırlayırdı, xanımlar isə tikiş tikməyi öyrənirdi. İndi də uşaqlar çox sevirlər. İstər yem qoymağı, istər quşları gördükdə onlara nəvaziş göstərməyi. Və mən nəinki quşları, hətta digər heyvanları görəndə bizdə də uşaqlar deyir ki, gedək ana mağazadan yemək alaq, onları bəsləyək və yaxud da ki, evdə hansısa bir yeməyi yeyəndə olar, bundan biraz ona bir parça da onun üçün aparım. İşlərini qoyurlar kənara, yollarına qayıdırlar, onlar üçün yem alırlar. Yəni bu çox sevindirici haldır, bəli. Heyvan bu, əslində, cəmiyyətimizin inkişafından xəbər verən bir məlumatdır ki, insanlarımız o sevgi üzərindən, insanlarımız o mərhəmət üzərindən çöldəki yaşayan heyvanlarımıza bu şəkildə münasibətdədirlər. Biz bunun üzərindən həm heyvansevərlərimizə təşəkkür edirik, həm də onları yenə də bir haykırıqla səsləyirik ki, heyvanlarımıza qayğı göstərək, heyvanlarımızın bizim məsuliyyətimizdə olduğunu bir dəfə anlayaq ki, ətrafımızda olan hər bir canlı bizim məsuliyyətimizdədir. Biz o canlılara görə həm məsuluq, məsuliyyət daşıyırıq və onu da biz öz övladlarımıza ötürməyimizin ən asan, sadə yolu bu quşlar üzərindəndir ki, biz onlara göstərdiyimiz qayğı ilə övladlarımızı tərbiyə eləyək ki. Müşməm, bəlkə siz Jako-ya yaxın gələsiniz. Nəsə bir balaca onu sakitləşdirək istəyirsiniz. Jako-nun sizi gördükdə bəlkə də uzaqlaşdı o hissdən. Görürsüz, görürsüz anında. Biz bu cütləyə hələ nəzər salmamışıq. Görün necə də yanaşı və biri-birindən ayrılmadan daimi yanı. Məncə ev şəraitinə saxlamaq üçün ən uyğun quşlar bunlardır. Siz bu vurğuladığınız ürəyə oxşadı, bax Səbinə. Vurğuladığınız məsələ bu quşların adında özünü. Yəni bunlar ayrılmaz növ papuqaylar adlandırırlar. Bu papuqaylar çalışırlar daima bir yerdə olsunlar. Ümumiyyətlə bunların sürü xarakterli yaşam tərzi var təbiətdə. Qəfəs şəraitində isə bunlar bir-birinə bu şəkildə sıx, mehriban. Bu bizim ayrılmaz növümüzdür, bu bizim fişer növümüzdür. Onlar rəngləri ilə, ölçüləri ilə fərqlənirlər bu quşlar. Ənənəvi sual, danışan hansıdır buranın arasında? Quşların hər biri insanı təqlid edə bilir. Yəni növündən asılı olmuyor. Bizim bildiyimiz balaca
dalgalı papuqaydan ta ki böyük iri quşlara qədər aralar, jakolar, kakadular. Mən belə bir fikir eşitmişəm. Bilmirəm, Müşfiq müəllim, mənlə razılaşacaqsınız yoxsa yox və yaxud da ki bu fikir doğrudur ya da yox. Eşitmişəm ki bir quşun danışmasını istəyirsinizsə, onu qəfəsdə tək saxlamaq lazımdır. Yanında digər bir quş olanda onlar artıq öz aralarında danışırlar və ətrafda eşidən səsləri təkrarlanmırlar. Bu doğru fikirdir yoxsa yox? Bəli, bu fikir öz əsasını nədə tapır? İnsanlar quşlar bir yerdə olanda bir-birinlə ünsiyyət edirlər, insana diqqət qalır kənarda. Elə ki, onlar tək olurlar, qəfəs şəraitində məcburdur bizə lazım olan ünsiyyəti qursunlar. Əslində, bunlardan bizim aldığımız o energiya, aldığımız o pozitiv energiya, o quşlara da yansıyır ondan sonra. Onlar da özlərinin bizim ailəmizin bir üzvü hesab edərək bizi alırlar öz məhəbbət avuçlarına. Ona görə və cavab olaraq danışırlar. Tək və ya düz, çox və ya az, bir dənə də olsa saxlayıb, yiyələnmək, o qayğını bunlara göstərmək bu insanı həqiqətən də məmun edən bir şeydir. Bir məsələ də qısaca istərdim aydınlığı gətirək. Çünki bəzi hallarda təbiət sevər insanlar deyirlər ki, qəfəsdə quşu saxlamaq bir o qədər də yaxşı deyil, onu azadlıqdan məhrum edirsən. Amma mən baxıram, onlar çox rahat, sərbəst, heç də narahat deyirlər. İzahımız bu mövzu üzərindən belədir ki, bizim bu quşların əksəriyyəti bizim coğrafi məkanda yaşamayan quşlardır və onların təbiətdə tapab qidalanacağı bir qida mövcud deyil. Bəli, özü də qidaya çevrilə bilər yer gəlmişkən. Biz bunları təbiətdə azad şəkildə saxlamağa qalsaq, bunlar o qida rasionundan məhrum olacaqlar. Bildiyiniz kimi, bunlar o quş növlərinə, əsasən papuqayla Avstraliya materikindən gəlirlər. Bir neçə növü Hindistan-Pakistan sərhədində mövcuddur. Orada İskəndər papuqayları dediyimiz papuqaylar oradan yayılır, bacır edir. Bizdə bu Bakı şəhəri bağlarında çoxlu ajirilu papuqaylar yayılıb, populyasiyası çox böyükdür. Nə qəşək, bu bizi sevindirmək bilməz. Onlar uşu adaptə ediblər. Bu quşların isə qida rasionunu biz təbiətdə təbii yolla təmin edə bilmədiyimizə görə. Qəfəs onlar üçün ən gözəl yeyir. Heyvan sevərlər bilsinlər ki, biz onlardan heç də az heyvanları sevmirik. Və onlara əziyyət vermiş olmuruq onu evdə saxlamaqla. Biz sizə təşəkkürümüzü bildiririk, minnətdarıq. Təəssüf ki, quşlar barədə saatlarla, günlərlə danışmaq var. Mən sizə təşəkkür edirəm. Siz bu gözəl mövzulara müraciət etdiksə, biz heyvan sevərlərə öz dəstəyimizi bu şəkildə ifadə etmiş olursunuz. Biz də çalışırız sizin çağırışlarınızı dinləyək diqqətlə və bu növ tədbirlərdə həm iştirakımızla, həm də varlığımızla sizin yanınızda olduğumuzu bilirək. Bunu böyük məmnuniyyət hissi ilə edirik. Təşəkkür edirik, minnətdarıq. Mütəxəssis Müşfiq Məmmədov. Sağ olun. Mənə elə gəlir ki, bu bir o qədər də asan iş deyil onlara qulluq etmək. Gəl növbəti süjetimizi, Emil. Qəfəsi qaldıraq. İndi başa düşün nəyə görə Müşfiq Məmmədov belə idmana. Bu quşun yanında növbəti süjetimizi təqdim eləyək. Çünki yəqin o da yaşıllığı görəndə ona maraqlı gəlir. Söhbət bizim Bağa Baxarsan rubrikasından gedir.